Məktəblilər dərs vaxtı Skype-la danışdılar, amma bu dəfə ingilis dilində və ölkə daxilindəki digər məktəblərdəki həmyaşıdları ilə şagirdlərin xarici dildə rahat ünsiyyət qurmalarına və qavramalarına hesablanmış bu yenilik yaxın zamanlarda digər ölkələrin şagirdləri ilə də mütəmadi olaraq əlaqə saxlamağa imkan verəcək. Skype vasitəsilə ingilis dilində dialoqa əvvəlcə ölkə daxilindəki məktəblərdən başladılar. Sırada okeanın o tərəfi, Amerika məktəbləri ilə bağlantı quracaqlar. Bu yeniliyi paytaxtın Yasamal rayonunda yerləşən 13 nömrəli məktəbin ingilis dili üzrə danışıq klubunun üzvləri reallaşdırıblar. Biz istəyirik Gəncə ilə, daha sonra Türkiyə, daha sonra Amerika ilə planlaşdırmışıq. Yəni, onlarla artıq danışmışıq, onlarla da Skype vasitəsilə görüşlərimiz, yəni danışıq məşqələrimiz keçiriləcək. Respublikada ilk dəfə olaraq ingilis dilində danışıq klubu 13 nömrəli məktəbdə yaradılıb. Klubda məktəbin bütün şagirdləri iştirak edərək danışıq qabiliyyətlərini inkişaf etdirməyə çalışıblar. Biz belə danışdıqca bizim intellektimiz daha da artır, ingilis dilində daha da yaxşı danışa bilirik. Biz o məktəblə danışaraq onlarla həm dostlaşıb, həm də nitqimizi daha da gücləndirməyə çalışırıq. İngilis dili müəllimi Sevda Ağazadə onu da bildirdi ki, gələcəkdə klubun fəaliyyəti bir qədər də genişləndiriləcək. İstəyirik ki, uşaqlarımız sərbəst öz fikirlərini ifadə edə bilsinlər, başqa xarici ölkələrə gedəndə yəni kimdənsə kömək istəməsinlər, özləri kömək eləsinlər, ailələrinə, yaxınlarına yardımçı olsunlar. Kərəm Ələsgərov, Səbuhi Mustafayev, Mahmud Rövşənoğlu, ATV Xəbər.